Okey. Deməli, bizim kompüter şəbəkəsi dediyimiz anlayış ilk dəfə Amerikada hərbi sistemdə ortaya çıxıb. Yəni biraz tarixdən başlayaq birinci. Məqsəd nə idi? Hərbi müəssisələr, universitetlər, dövlət əhəmiyyətli qurumlar arasındakı məlumatların ötürülüb emal olunması üçün nəzərdə tutulmuş bir sistem idi kompüter şəbəkələri. Günümüzdə baxdığımızda isə bu tamamilə fərqli bir yerə gəlib çıxıb da. Yəni sadəcə dövlət müəssisələri yox, əyləncə sahəsində, yəni ümumiyyətlə də yəni bugünkü dünyamızın texnologiyasını, nəinki kompüter, ümumiyyətlə şəbəkəsiz təsəvvür eləmək mümkündür. Yəni şəbəkə təkcə bizim internetə çıxmaq üçün istifadə etdiyimiz bir şey də deyil. Bütün naviqasiya sistemləri, məsəl üçün təyyarələrdə, gəmilərdə bunların hamısının infrastrukturu şəbəkəyə əsaslanır. Şəbəkənin ümumi tərifini verəndə biz deyirik ki, məsələn çox adam bunu belə deyir. Məlumat ötürülməsi üçün 2 və ya daha artıq cihazın bir-birinə qoşulması. Bu əslində belə deyil. Şəbəkə özlüyündə məlumatdan əlavə, yəni məlumatın paylaşılmasından, datanın paylaşılmasından əlavə hardverini də paylaşır. Bu necə baş verir? Siz bir şəbəkədə bir printeri belə paylaşa bilirsiniz. Necə ki məlumatı bir-birinizə ötürə bilirsiniz kompüterlər arasında. Məsələn, mənim öz kompüterə qoşulu bir printerim varsa, onu şəbəkə üzərindən həmin printer şəbəkəyə qoşulu olmasa belə paylaşa bilirəm. Ona görə biz tam şəbəkənin tərifini verəndə deyirik ki, 2 və ya daha artıq cihazın hardware və software paylaşması üçün optik, elektrik və ya tamamilə kabelsiz şəkildə bir-birinə əlaqələndirilməsinə biz şəbəkə deyirik. Şəbəkənin əsas anlayışları, birincisi qarşımıza çıxan şey şəbəkədə OSI modelidir. OSI modeli nədir? Niyə OSI modeli var? Niyə istifadə olunur bu? Bu bir nəyimizə gərəkdir ümumiyyətlə OSI modeli? Bundan danışaq. OSI modeli necə ki, belə düşünün də, necə ki dünyada uzunluq vahidini ölçmək üçün bir standartımız varsa, metr. Buna şey olmayan ölkələr də var, tabe olmayan bir neçə ölkələr də var. Ancaq əsasında biz metr götürürük və ya saniyəni ölçmək üçün saat götürürük. Bu dünyanın hər bir yerində belədir. Şəbəkədə də belədir. Böyük ehtimalla ISO-nu eşitmisiniz. ISO dünya səviyyəsində bir çox yerdə, təkcə şəbəkədə və ya kompüterdə deyil, elektronika sahəsində, mexatronika sahəsində, mühəndisliyin bir çox qollarında standartları necə deyək, formalaşdıran qurumdur. ISO-nun iləriyə sürdüyü də şəbəkə üçün bir OSI modeli var. Fərqli modellər var. TCP/IP modeli var, updated TCP/IP modeli var. Yəni hətta Google üzərindən onlara da baxaq. Deməli, bir çox model var, dediyim kimi TCP/IP modeli, updated TCP/IP modeli, OSI modeli. Sadəcə referans olaraq öyrənmək üçün biz OSI modelindən istifadə edirik. Çünki bu digər layer modellərə nisbətən daha detallıdır və hər səviyyəni ayrı-ayrıca incələyə bilirik rahatlıqla. Bu amma da o demək deyil ki, günümüzdə tək standart qəti şəkildə OSI-dir. Əksinə, TCP/IP modeli OSI modelindən daha köhnədir və vaxt-vaxt OSI modelindən daha tutulmuş səviyyədə olub şəbəkədə. Gəlin birbaşa slayd üzərindən davam edək. Hal-hazırda görürsünüz ekranı. Bəli, müəllim, görürəm. Aha. Deməli, OSI modelinin nə olduğunu dedik, bir standartdır. Bu standartı belə düşünün. Niyə OSI modelinə ehtiyacımız var? Məsəl üçün, mən bir Azərbaycanlıyam və Azərbaycan dilində digər Azərbaycanlılarla əlaqə qura bilirəm, ünsiyyətə keçə bilirəm. Bir İspan da İspanlarla əlaqəyə keçə bilir, İspan dilində. Yeni qoşulanlar yoxdur. Aha, bir İspan da İspanlarla əlaqəyə keçə bilir, İspan dilində. Ancaq
bir İspan gəlib Azərbaycanlı ilə İspan dilində danışmaq istəyəndə Azərbaycanlı onu başa düşmür. Azərbaycanlı da gedib İspanla Azərbaycan dilində cavab verməyə çalışanda bu dəfə də İspan onu başa düşmür. Bu yerdə nə istifadə olunur? Biz qlobal bir dil olaraq ingilis dilini dünyada tətbiq edirik. İki fərqli millətin insanı tək bir standart dili danışır, ingilis dilinin. Həm İspan da, həm Rusu da, həm Fransızı da, həm Azərbaycanlısı, Türkü fərqi yoxdur. Bu dil sayəsində bir-birləri ilə başa düşə bilirlər. O da belədir. Şəbəkə ilk çıxdığında, ilk formalaşmağa başladığında, məsəl üçün da IBM-in şəbəkə cihazları öz aralarında rahat iştirak edə bilirdilər. Necə deyim, məlumat ötürüb ala bilirdilər. Məsələn, fərqli bir şirkətinki onlar da öz aralarında məlumat ötürə bilirdilər. X şirkəti eləyə bilirdi bunu, Y şirkəti eləyə bilirdi bunu öz içərisində. Ancaq iki fərqli firmanın cihazı fərqli standartlar istifadə etdiyinə görə bir-birləri ilə kommunikasiya qura bilmirdilər. Ona görə OSI modeli istifadə olundu ki, mənim bayaqların verdiyim örnəkdəki ingilis dili kimi bu cihazlar hamısı bəlli başlı bir standarta otursun. Məlumat ötürülməsini, almasını bu standart üzərindən yerinə yetirsinlər ki, hamısı problemsiz bir-biri ilə əlaqəyə keçə bilsin. Yəni bu bir open source standartdır. Bu standartın 7 layer'ı var. Hansı ki aşağıdan yuxarıya doğru getsək, physical, data link, network, transport, session, presentation, application. Bizim şəbəkədə ən çox istifadə etdiyimiz layer ilk 4 layer'dır. Səbəbini də bunu izah edəcəm. İlk layer'dan başlayaq. Fiziki qat. İlk öncə bunu bilək ki, gəlin buradan mən bu şeyi açım. OSI modelinin burada şeyi olmalıdır. Aha. İlk öncə biz bilək ki, məlumat necə ötürülür. Mən WhatsApp-a girdim, bir örnək verirəm. Mesaj yazdım. Qəbul edək yoldaşımıza. Aha. WhatsApp-a girdim və bir mesaj yazdım. Mən application səviyyəsindəyəm da. WhatsApp mənim üçün applicationdır. Mənim üçün yox, yəni şəbəkədə. Applicationdır. Ən yuxarı səviyyədən başladım. Mən tutaq ki, WhatsApp-dan bir şəkil göndərdim. Bu təqdimat səviyyəsinə düşür, sessiya səviyyəsinə düşür. İndi orada onun başına nələr gəlir, nə yollardan keçir, tək-tək tətbiqləri, qatlar başa salanda deyəcəm. Sadəcə bunu kobudca başa sallamaq lazımdır. Birinci mərhələdən, birinci tətbiqdən ikinci təqdimata düşür. Burada müəyyən proseslər baş verir. Sessiyaya düşür. Burada müəyyən şeylər baş verir. 4-ə düşür, 5-ə düşür, 6-ya düşür, 7-yə düşəndə artıq bu bitlərə çevrilir. Adi bildiyimiz 0 birlərə. Və kabellər və ya kabelsiz şəkildə qarşı tərəfə ötürülür. Qarşı tərəfdəki alıcı, receiver bu məlumatı alandan sonra 7-ci qatda olan bir məlumat tipində alır. Bitlər olaraq alır. Bu da başlayır məlumatı yenidən bərpa etməyə. 7-dən 6-ya göndərir, 6-dan 5-ə göndərir, 5-dən 4-ə, 3-ə, 2-yə, 1-ə və qarşıdakı adam, məsəl üçün, mənim dostuma göndərdiyim şəkil 1-dən 7-yə qədər parçalanır, qarşıda da 7-dən 1-ə qədər yenidən birləşir və bu sayədə dostum o şəkli əldə etmiş olur. Bu hissədə yəqin ki, bir qaranlıq hissə qalmadı, çünki kobud şəkildə başa saldım. İndi gəlin o göndərilən şəkil dedim, göndərilir. Bu 7 qat boyunca hərəkət edəndə o şəklin başına nələr gəlir, necə olur ki, gəlir çatır ora, o haqqda danışaq. Fiziki layer. Fiziki layer'da istifadə olunan, dediyim kimi, paket bitlərə bölünür və qarşı tərəfə ötürülür. Kaş hamı vaxtında qoşulsaydı, biz də dərsimizi belə bölməsəydik. Aha. Bu qatda məlumat bitlərə çevrilir və kabellər üzərindən qarşı tərəfə çatdırılır. Burada istifadə olunan texnologiyalar nələrdir? Gəlin hətta belə eləyək. Ən üst səviyyədən gedək, hansı ki, tətbiq qatından. Sonra biz ən aşağı düşək. Yəni şəbəkədə, real şəbəkədə necə baş verirsə, elə də danışaq. Tətbiq qatı nədir? Tətbiq qatında bizim
o son istifadəçinin gördüyü interfeys və ya istifadə elədiyi xidmətlər var ha. Hansı ki burada yazılıb ha. HTTP, HTTPS və ya e-mail tərəfində SMTP, POP3, IMAP, FTP. İndi buradakı adlar təzə qoşulan və ya şəbəkəyə yeni başlayan insanlar üçün, IT yeni başlayan insanlar üçün yad ola bilər. Ona görə belə deyim də sizə. Bir web xidmət deyəndə məsəl üçün WhatsApp və ya e-mail deyəndə adi Google-un istifadə etdiyi Gmail o. Uzaqdan giriş, indi o SSH telnet onun normal bir versiyası yoxdur. Belə başa sala biləcəm. Remote control deyək də biz ona uzaqdan şey eləmək, uzaqdan idarə etmək. Yəni bu xidmətlər hamısı hansı ki bizim gördüyümüz istifadəçinin son gördüyü o interfeysdəki ekrandakı o görüntü var ha. O hamısı application layer-a aiddir. Bayaqlarımda dediyim kimi bu ən yuxarıdakı ilk 3 layer bir net admin üçün çox da məna ifadə eləmir. Çünki bizim orada çox da işimiz olmur. Ancaq yenə də bunları üstün körü deyib keçəcəm. Bizim əsas işimiz o son 4 layer'landır. Çünki bir net adminin görəcəyi işlərin 95%-i o ilk 4 layer'da baş verir. Sadəcə bunları da bilmək lazımdır. Biz WhatsApp-a girdik. WhatsApp-dan bayaqlarım dediyim kimi bir şəkil göndərdik. Bu hissədə demək olar ki, bizim application layer-dakı işimiz bitdi şəbəkədəyik. O məlumat ötürülür presentation layer-a. Presentation layer-da nə olur? Burada göndərilən faylın standartları bəlirlənir. Məsəl üçün, şəkil faylı göndərdimsə, o PNG-dir, JPEG-dir və ya audio faylı göndərdimsə MP3-dürmü? Mətn faylı göndərdim, bu TXT ola bilər, docx ola bilər. Burada, yəni sistem, şəbəkə başa düşməyə çalışır ki, mənim göndərdiyim fayl nə faylıdır? Bunu ora əlavə eləyir ki, məsələn, qarşıdakı bu məlumatı alanda ən sonda gedib bu məlumatlar 0-1-ə çevrilib qarşı tərəfə ötürüləcək ya. Sonra yenidən birləşdirilib qarşı tərəfdə 6-cı layer'a çatanda kompüter başa düşməlidir ki, bu əlindəki fayl nə faylıdır? Adı da üstündə. Baxın, görürsünüz presentation layer. Onu təqdimata hazır hala gətirib application-a göndərməlidir. Şəkildirsə, onu şəkil şəklində formalaşdırmalıdır. Sonra application layer-a göndərməlidir. Qarşıdakı son alan insan da onu şəkil olaraq görməlidir. Və audio faylıdırsa, ona uyğun standartlarla formalaşdırmalıdır. Təqdimata hazırlamalıdır, application layer-a göndərməlidir ki, qarşıdakı insan bunu audio fayl olaraq görsün və ya bunu hər bir şeyə uygulamaq olar da, yəni prezentasiya faylına, cədvəl faylına, mətin faylına və s. və s. Burada qısaca o uzantı dediyimiz şeylər var. Faylın adında bir özü olur, bir də uzantı. Burada axlınıza gələ biləcək bütün uzantılar şəbəkənin bu səviyyəsində təyin olunur. Göndərilərkən də, alarkən də. Göndərərkən əlavə olunur ora. Sistem başa düşür ki, bu göndərilən fayl məsəl üçün şəkil faylıdır. Alanda da görür ki, bu mesajda format məsəl üçün PNG olaraq qeyd olunub. Burada da alan tərəf başa düşür ki, bu göndərilən fayl şəkil faylıdır. Sessiya hissəsi nədir? Sessiya hissəsində alan və göndərən arasında bir əlaqə yaradılır. Bir sessiya yaradılır. Məsəl üçün, biz hal-hazırda onlayn dərsdəyik də, düzdürmü? Mənim səsim sizə gedir. İndi inşallah siz tanıyırsınız, sizin də səsiniz mənə gələcək və ya görüntü gedir sizə. Bu arada bir sessiya qurulub. Sizdən biri və ya məndən biri gedib orada adı-boy basmasa, onlayn dərsdən çıxmadığı müddətcə bu sessiya qurulub və sessiya davam edir. Bu sessiya nə vaxt bitəcək? Dediyim kimi, hər hansı bir internet kəsintisi olarsa və ya könüllü şəkildə gedib bir dərsdən çıxarsa bir nəfər, bu sessiya bitmiş olacaq. Şəbəkənin bu qatında sessiya qurulur, məlumatlar sinxronizasiyası olur, əlaqənin təminatı olur, idarə edilməsi olur, yaradılması olur. Qısacası, bu məlumat göndərmə prosesi var ha, bu nə qədər davam eləyəcək, o təyin olunur. İndi gəldik əsas məsələyə. O dediyim ilk 4 qatın ən yuxarıdakına. Nəqliyyat qatına. Nəqliyyat qatının rolu nədir? Baxın şəbəkədə. Bu hissədə dərinlərə düşəcəm. Nəqliyyat qatının rolu şəbəkədə məlumatın hansı üsulla göndəriləcəyini təyin etməkdir.
və məlumatı itkisiz şəkildə qarşıya çatdırmaqdır. Bu arada burada bir dənə mötərizə açıram. İtkisiz deyərkən həmişə itkisiz olmur. Bu TCP-yə aiddir. Ancaq birazdan onun fərqini də tam detallı izah edəcəm. İtkisiz ola bilər. Məlumat itki ilə gedib qarşıya çata bilər, amma mütləq ki, tam şəkildə çatmalıdır. UDP-də də, TCP-də də bu belədir. Məlumat tam şəkildə, yəni düzgün şəkildə çatmalıdır. Bu nə deməkdir? Məsəl üçün, mən sizə danışıram hal-hazırda. Mən salam deyəndə, salam sözünü deyəndə, bu gedib sizə necəsən olaraq çatmır. Və ya nə bilim, mən burada ağ deyirəm, sizə gedib yaşıl olaraq çatmır bu məlumat. Və ya mən sizə bir Word faylı göndərirəm, o fayl heç vaxt sizə gedib audio fayl kimi çatmır. Yəni məlumat tam şəkildə ötürülür. Ancaq UDP ilə ötürüləndə, məsəl üçün, internet bir anlıq zəifləsə və ya bunu bəlkə də canlı yayımlarda falan görmüsünüz. Bir anlıq canlı yayın donur və ya görüntü bulanıqlaşır, eləyir. Bu ondan asılıdır ki, UDP-nin birazdan gələcəm, işləyişindən asılıdır. Bu məlumatın necə deyim, pozulmuş şəkildə gedib çıxmasına səbəb olur. Yəni tam şəkildə getmir də. Ancaq bu məlumatın formasını heç vaxt dəyişmir şəbəkədə. Məlumat nədirsə o şəkildə ötürülür. Müəyyən qədər əksikliklərlə gedib çata bilər UDP-də. Ancaq həmişə olduğu orijinal formasında çatmağa məcburdur. TCP və UDP-nin fərqi biz burada əsas məsələ budur ki, TCP-də kobudca desək, məlumatlar dəqiqliklə ötürülür və arada heç bir paketin itməməyi təmin olunur. Gəlin bunu bir dənə Paint açaq. Paint üzərindən izah edək. Bu dəqiqliklə çatmaq nə deməkdir? Baxın, tutaq ki, mənim bir kompüterim var. Şəkil çəkməyimə çox da fikir verməyin. Və bunlar arasında mənim bir şəbəkəm var. Mən bir mesaj yazdım, məsəl üçün, yazdım salam. Və bunu qarşıya ötürürəm. Bu TCP ilə ötürüləndə necə baş verəcək? UDP ilə ötürüləndə necə baş verəcək? TCP ilə ötürüləndə TCP-də, UDP-də bu məlumatı paketlərə böləcək. TCP paketlərə böldükdən sonra bunlara nömrələr verəcək. Və bunu qarşı tərəfə ötürəcək. Yəni dediyim kimi, mənim rəsm qabiliyyətlərim elə də güclüdür. Sadəcə başa düşsəz kifayətdir mənası. Bunu qarşı tərəfə göndərəcək. Tutaq ki, arada itki oldu, nəsə problem yaşandı və birinci, ikinci paket normal şəkildə çatdı, üçüncü paket çatmadı, 4 və 5 çatdı. Yəni nəticədə ortada L hərfi itdi. Ortada L hərfi itdi. Bu zaman nə baş verəcək? Bu alan kompüter və ya device, çox baş qatmamaq üçün hər səfərində kompüter deyirəm, amma bu end device kompüter olmaq məcburiyyətində deyil. Fərqli qurğularda ola bilər. Bu qurğu, bu başdakı qurğuya deyəcək ki, bax, sən mənə 5 dənə paket göndərəcəm dedin. 1 nömrəli, 2 nömrəli, 4 nömrəli, 5 nömrəli paketlər gəldi, çatdı mənə. Okey, burada bir problem yoxdur. Amma arada bir dənəsi yoxdur. Mən sayıram, görürəm. Burada 4 dənə paket var məndə. Birinci, ikinci, dördüncü, beşinci. Görürəm ki, məndə 3 nömrəli paket yoxdur. 3 nömrəli paket gəlib çatmayıb mənə. Bu yenidən mesaj göndərir buna ki, bir aldığı kompüterə ki, tələb eləyir ki, o 3 nömrəli paketi də göndər mənə. Bu, ondan sonra 3 nömrəli paketi də göndərir. Amma fikir versiniz ki, burada TCP-nin bir xüsusiyyəti işin içinə girir. Paketlər bu sıra ilə gəldi də. Birinci, ikinci, dördüncü, beşinci, üçüncü ən axırda gəldi. Yəni bu şəkildə gəldi də sıra ilə. TCP məlumatı təhlükəsiz şəkildə ötürdü. Yəni tam ideal olduğu kimi birəbir şəkildə ötürdü, itkisiz. Və bu sequence number deyilir bunlara, paketlərə verdiyi nömrələrə. Sequence numberlar üzrə də bunu orijinal halında yenidən bərpa edəcək. Yəni sizin qarşınıza 1, 2, 4, 5, 3 şəklində yox, 3-ü gətirib aid olduğu yerə yazıb elə götürəcək. Yəni bu axırda yox, öz
əvvəl olduğu orijinal hissəsində gəlib yazılacaq. Bunu ilerleyen dərslərdə praktiki şəkildə göstərəcəm. Yəni ağlınızda suallar qalırsa əlbəttə ki verin. Mən sadəcə bu dərsdə kobud şəkildə üzərindən ilerləyirəm OSI modeli. Bunu gələn dərslərimizdə praktiki şəkildə də göstərəcəm sizə. Və daha dərinliyinə də inəcəyik. UDP-də isə necə baş verir? UDP-də məlumat nə paketlər şey olaraq ötürülür, necə deyim, sequence numberları olur, nə yenidən ötürülmə olur. Arada itki olsa yenidən tələb eləmək, məsələn bu buradan tələb elədiyi 3-cü paketi, L hərfini. Belə bir şeylər olmur. Sadəcə ötürür. Bunların arasında fərqi də başa düşmək üçün o paketlərin biz PDO deyirik də onlara. O PDO paketlərin içeriğinə, yəni içindəki məlumata baxsaq, başa düşərik aradakı fərqi. UDP, TCP, nətər yazaq onu çıxsın. Paket structure yəqin ki yazanda çıxar. Bizə deyək o şəkil hardadır ki? Aha. Baxın. TCP paketin içində, yəni o göndərilən məlumat blokunun içində qeyd olunanlara baxın. Sequence number, acknowledgement number, size, origin point, header, data checksum. İndi bunların hamısının nə olduğunu izah edəcəm. Source port, destination port. Görürsünüz təhlükəsizlik, yəni o məlumatın tam formasını qoruması üçün nə qədər təhlükəsizlik tədbirləri görülür. Amma UDP-yə baxın. UDP-də nə var? Source port var, destination port var. Yəni göndərdiyi port, aldığı port, məlumatın uzunluğu və checksum. Bu da məlumatın tam şəkildə gəlib gəlmədiyini yoxlayır. Görürsünüz? Burada belə bir sual ortaya çıxır. Əgər bu qədər təhlükəsiz bir formada, tam şəkildə, təhlükəsiz deyəndə, yəni tam olaraq təhlükəsizliyə, yəni kiber təhlükəsizlik tərəfində təhlükəsizliyi nəzərdə tutmuram. O cəhətdən bir-birlərindən fərqi yoxdur UDP ilə TCP. Yəni tamlığı, formallığı qorumaq üçün bu qədər əlləşən bir bizim protokolumuz varkən niyə gedib UDP-dən istifadə edirik? Elə bir hallar olur ki, şəbəkədə. Xüsusilə də real time connectionlarda, məsəl üçün biz hal-hazırda səsli danışırıq, bu məlumatların hamısını TCP-dən ötürməyə çalışsaq, trafikdə ciddi bir gecikmə olacaq. Çünki bu TCP paketlərinin həcmi böyükdür, UDP paketlərinin nisbətən. Hardasa demək olar ki, minimum TCP paketinin böyüklüyü, səhv eləmirəmsə, 20 byte idi və ya bit idi. Səhv eləmirəmsə byte idi. 20 byte olur. UDP-də isə 8. Yəni demək olar ki, arada 3 qat fərq var. Yəni siz bir UDP paketi göndərmək yerinə, bir TCP paketi göndərmək yerinə 3 UDP paketi göndərə bilərsiniz. Bizə sürətli connection lazım olan hissələrdə biz UDP-dən istifadə edirik. Dediyim kimi, harda məsəl üçün canlı yayımlarda. Canlı yayımlarda arada 1-2 saniyəlik səs itkisi olsa, bu bizim üçün o qədər də önəmli deyil. Amma TCP ilə göndərsək, o arada çox böyük bir gecikmə olacaq. O şey bizim üçün önəmlidir. Çünki canlı yayım dediyimiz şey adı üstündə canlı olar, real time olar. Amma məsəl üçün mail göndərəndə və ya qarşı tərəfə bir şəkil göndərəndə, burada biz heç ümumiyyətlə itki istəmirik. Çünki düşünə bilirsiniz, çox rəsmi bir mail göndərilib UDP ilə və oradakı bəzi sözlər, UDP ilə göndərdiyimizə görə bəzi sözlər tamam oxunmayacaq formada gəlib çıxıb da. Yəni məsəl üçün deyirəm, burada verdiyim örnəkdəki kimi. Salam gedib sılınma olaraq düşüb məsəl üçün və ya çox vacib bir sənəd olduğunu düşünün, oxunmayacaq bir halda gedib düşüb. Tamamən olduğu formada da çata bilər. Bu arada bu o demək deyil ki, UDP-dirsə mütləq arada itki olacaq. Yox. Amma itki olsa bunun bərpası üçün çalışmayacaq TCP kimi. Bizə məlumatı tam və bütöv şəkildə ötürmək lazım olan hissələrdə, bayaqlarım örnək verdiyim kimi şəkil ola bilər, yazışmalar ola bilər, maillər ola bilər. Burada biz TCP-dən istifadə edirik.
Yox, sürətin daha önəmli olduğu yerlərdə isə biz UDP-dən istifadə edirik. Keçək bir sonraki şeyə, qata və burada bu qatda da TCP UDP header dediyimiz paketə, bizim IP paket deməyək ona. PDU deyirik biz ona şəbəkədə. O paketə TCP və ya UDP header əlavə olunur. Bu şəkildə də alan tərəf başa düşür ki, bu paket TCP ilə göndərilib, yoxsa UDP ilə göndərilib. O PDU-ya da uyğun olaraq TCP ilə göndərilibsə segment və ya paket segment deyilir. UDP ilə göndərilibsə datagram deyilir. Həmin o PDU-nun adına, nəqliyyat qatında. Nəqliyyat qatında... Dərsləri verəcəm, Oqtay. Buyur. Deməli, UDP-də handshake olur, yoxsa bilmir nə qədər gəlməlisə? Yox, handshake olmur. Oralara gələcəm, rahat olma. Yaxşı. Oralara gələcəm. UDP-də handshake olmur. İndi gəldik network qatına. Network qatında nə baş verir? Network qatında çox hamımızın eşitdiyi o IP burada gəlib işin içinə girir. Burada paketin, həmin o PDU-nun adı olur paket və ona IP header əlavə olunur. Nədir bu IP header? IP bizim şəbəkədəki adresimizdir. MAC adresimiz də var, onu da ikinci layer'da gəlində başa salacağım, aralarındakı fərqi də deyəcəm. IP bir növ bizim şəbəkədə tutduğumuz yerdir, mövqedir, adresdir. Necə ki, bizim telefon nömrəmiz var, məsəl üçün filankəsin nömrəsi budur deyirik. O bizim real dünyadakı IP-miz kimi düşünə bilərsiniz onu. Müəyyən rəqəmlərdir və o rəqəmləri yığanda biz məsəl üçün Ayxana zəng eləmək istəyirəm. Ayxana aid olan nömrələri yığıram. Zəng çatıbsa ona, Ayxandan mən kommunikasiyaya keçə bilirəm. O nömrələr Ayxanın internet üzərindəki yerini təyin edir. IP-də eyni şəkildə. Cihazın şəbəkə üzərindəki virtual mövqeyini, yəni fiziki mövqeyi deyil təbii ki, bu virtual mövqeyini təyin edən toplulardır. Bu şəbəkə qatında nələr baş verir? Şəbəkə qatında routing, məsəl üçün network layer'da baş verir. IP adresi almaq, ping atmaq, ICMP paketləri göndərmək, trace route eləmək, bunların hamısı şəbəkə qatında baş verir. Bu dediklərimin nə olduğunu başa düşmürsünüzsə, narahat olmayın. Yəni, dərslər ilərlədikcə bu terminlərin hamısı yavaş-yavaş oturacaq yerinə. Sadəcə bunların hamısını mən dənə-dənə izah eləsəm çox uzun olacaq. Routing nədir? Birinci gəlin onu başa salaq. Routing bizim şəbəkədə, biz bilirsiniz, bir lokal şəbəkəmiz var, bir də qlobal şəbəkəmiz var. Qlobal şəbəkə nədir? İnternet. Biz lokalda IP-lərdən istifadə eləmirik. Yəni, lokalda iki kompüter bir-birindən əlaqə qurmaq istəyəndə demək olar ki, IP-lərdən istifadə eləmir. MAC adreslər üzərindən bir-birlərinə müraciət edirlər. Gəlin o routingi mən başa salaram. MAC adresi də başa saldıqdan sonra başa salaram. Qısacası bunu bilin ki, network layer'da bizim bu paketimizin üzərinə IP ünvan əlavə olunur. Bu IP ünvan bizim şəbəkədəki virtual mövqeyimizi təyin edir. Bundan sonra gəlir data link layer. Data link layer'da artıq o bizim paket var idi. Onun adı olur frame və MAC adresi oraya əlavə olunur. MAC adres nədir? MAC adres cihazın fiziki adresi də deyirlər buna. Physical adres və ya hardware adres. Fərqli adları var. Bu bizim şəbəkə cihazımızın network kartının zavod tərəfindən unikal olaraq verilmiş bir adresidir. Nə kimi düşünə bilərsiniz? Məsəl üçün, MAC adreslə IP ünvanın fərqini. IP ünvanı biz cihaza veririk. Amma MAC adres zavoddan çıxarkən istehsalçı tərəfindən ona verilən ünvandır. Bunu belə düşünə bilərsiniz. MAC adres bizim şəxsiyyət vəsiqəmizdəki fin koddur.
Biz onu dəyişmək istəyiriksə, o elə rahat bir şey deyil. Bilmirəm, Azərbaycan qanunvericilikdə o dəyişmək olurmu, nə bilim nə. Ancaq ən yaxşı ehtimalla qanunsuz yolla getməliyik. Biz yenidən bir şəxsiyyət vəsiqəsi formalaşdırmalıyıq. Yenidən bir şəxs kimi dövlətə özümüzü tanıtmalıyıq, düzdürmü? Bu da kompüterdə gəlib nəyə çıxır? Biz network adapterimizi çıxartmalıyıq, tullamalıyıq qırağa, başqa bir network adapteri alıb taxmalıyıq ora. Biz MAC ünvanı dəyişmək istəyiriksə. IP ünvanı isə bizim telefon nömrəmiz kimidir. Telefon nömrəmizi biz özümüz alırıq. İstədiyimiz vaxtda dəyişə bilirik. Həm telefon nömrəsi, həm PIN kod bizim gerçək həyatda bizi bildirən nömrələr toplusudur. Yəni onu istifadə eləyərək bizlə əlaqəyə keçə bilərlər. Şəbəkədə də belədir. MAC adresi də, IP-ni də istifadə eləyərək kompüterin şəbəkədəki mövqeyini tapırlar. Əsas bunu bilsəz bəsdir. Bu arada network layer-a qayıdım bir dənə. Burada istifadə olunan cihazlardan da danışmaq istəyirəm. Burada bayaqdan deyirik routing, IP. Bunları istifadə edən şəbəkə cihazını biz router adlandırırıq. Routerun da nə olduğunu yenə çox baş qatmamaq üçün bunları sürətli keçirəm. Ən sonda toplayıb bunları qrafiki şəkildə Paint-də çəkərək izah edəcəm. Sadəcə bilin ki, router deyilən bir cihaz var. Bu 3-cü layer'da işləyir, şəbəkə layer'ında. Bu qədər, hələ ki bu qədər. İkinci layer'da da MAC adreslərdən işləyən bir cihazımız var. Ona da switch deyirik biz. Onu da nə olduğunu izah edəcəm. Deməli, biz bir şəkili göndərdik WhatsApp-da. O getdi presentation layer-a. Onun formatı əlavə olundu, PNG. Qarşı tərəfə göndərdiyimiz insanla aramızda staging qatında bir sessiya açıldı. Şəkil olduğu üçün tam göndərmək istədik deyə gəldi transport layer-da ona TCP header əlavə olundu. Üçüncü layer'a düşdü o məlumat. Qarşı tərəfin IP adresi əlavə olundu həmin paketin içinə. İkinci layer'a düşdü. Qarşı tərəfin MAC adresi əlavə olundu. Eyni şəkildə bizim də MAC adresimiz əlavə olunur. Üçüncü layer'da da bizim də IP adresimiz əlavə olunur. Bunlar da əlavə oldu və gəldi physical layer'a ən sonda. Physical layer'da nə baş verir? O bizim o məlumatlar toplusu var da, hamısı yığıldı, şişdi ha. Yəni bilim o paketi açırsınız içində əyani olaraq göstərəndə görəsiniz. Nə bilim scroll eləyirsən qurtarmır da. Yəni bir yerdə source MAC adres, destination MAC adres, destination IP, source IP, nə bilim məlumatın özü falan belə şişmiş bir əməlli başlı yığın var da, yəni orada. O yığın, o məlumatlar təbii ki də random olaraq yox, məntiqi olaraq 0 və 1-lərə çevrilir və fiziki layer'da işləyən cihazlar, yəni əsasən burada kabelləri nəzərdə tuturuq biz. Fiber optik kabellərdə isə işıq enerjisinə çevrilir. Wireless-dırsa əgər radio dalğalara çevrilir, yəni kabelsizdirsə də, yəni bu modem access point-lərdən gedir söhbət. Və ya mis kabellərlə ötürüləcəksə, elektrik enerjisinə çevrilir və qarşı tərəfə ötürülür. İndi bir dənə toparlayaq. Bu 7 qatı yəqin ki, hamımız başa düşdük. Sualı olan varmı? İlk öncə onu deyim. Daha da dərinliyə düşmədən öncə bir dənə bunu soruşmaq istəyirəm. Bu 7 qat haqqında hər hansısa dediklərimdən aklınızda bir sual varmı? Qaldı mı? Səs yoxdur. Hələ ki yoxdur. Səiddə yoxdur. Bir dənə o UDP məsələsi, onu bilmirəm. Xeyr, bizdə də yox. Yəni aydın olub da hər şey. Hələ ki səthi gedirəm, yəni burada başa düşmürsünüzsə ki, problem var ciddən. Çünki heç bir şey demədim mən hələ. Gözünüzü qorxutmaq kimi olmasın. Mən baxaq görək dərsimiz nə qədər davam edir. 30 dəqiqədir, tamam. İlkin şəkildə OSI modelinin nə olduğunu başa düşdük də, yəni harda nə baş verir, nə olur. Slaydı izah elədik. İndi keçək əsas məsələyə. İnternet necə işləyir bu OSI modeli ilə? Gəlin bir dənə onu izah edək. Bir şəbəkə çəkəcəm mən bura. Və başlayacaq sıfırdan toparlamacam. Bunu bağlayayım, mən təzəsini açım. İndi başlayaq birinci layer'dan yenə qalxmağa yuxarı. Təkrar bunu deyəcəm. Hər səfərində o layer'lardan qalxıb düşəcək.
İstifadə olunan cihazlar və texnologiyalar. Birinci layer'da uşaqlar dediyim kimi istifadə olunur kabellərdən. Məlumatı ötürmək üçün. Bu kabellərin bir-birindən fərqli nə qədər növ desəz var. İlk kabel növümüz UDP və STP kabellərdir. Hamımızın o görməyə öyrəşdiyi sonluğunda RJ45 olan o mis kabellər. Gəlin bu şəkil bir dənə şəkil tapa bilsəm, uyğun bir şəkil başa salacağım bu kabellərin fərqi. Təməlində o yəqin ki hamımızın gördüyü o LAN kabellər var ha. Aha bu şəkil yaxşıdır. Hamımızın gördüyü o LAN kabellər bu kabellərdir. Müəssisə daxilində istifadə elədiyimiz. Aha bu. Deməli bunların açılışı nədir? UDP dediyimiz şey Unshielded Twisted Pair Cable deməkdir. STP də Shielded Twisted Pair deməkdir. Bunların əsas fərqi nədir? İkisi də struktur olaraq və işləyiş olaraq bir-birinin eynisi olan kabel növüdür. Tək fərq nədir? Biri adından da görüldüyü kimi izolasiyası, qoruması var, digərinkində yoxdur. İndi bunların da öz aralarında fərqləri var. Məsələn, fərqli UDP növləri var, fərqli STP növləri var. Oralara qədər girməyəcəm. Bu UDP kabelləri təyinatı gərəyi daha çox indoor hallarda, yəni fiziki təsirlərdən və elektromaqnit təsirlərindən daha az, necə deyək, türklər demiş, etkilənəcəyi mühitlərdə istifadə olunur. Yəni ofis daxilində, məsəl üçün, evin daxilində, yəni evin daxilində güclü bir fiziki təsirə məruz qalmır axı kabel. Məsələn, üstünə yağış yağmır, nə bilim, üstündən nəsə keçmir, maşın keçmir, bir şey eləmir və ya güclü elektromaqnit təsiri olmur o kabelə. Ona görə bunun izolasiyası yoxdur. Yəni izolasiyası yoxdur nə mənada deyirəm? İzolasiyası var. Bu hissədə gördüyünüz bu plastik izolasiya var. Sadəcə içində alüminium folqa olmur. Buna görə də istifadəsi daha rahat olur. Çünki kabel daha yumşaq olur. Onu idarə etmək daha rahat olur. Qiymət cəhətdən daha ucuz olur UDP kabellər. Yəni ofisin içində bizim o ekstra qorumağa ehtiyacımız yoxdursa, niyə artıqdan pul verək, qorumalı olan versiyasını alaq ki? Ona görə də UDP cable istifadə olunur. Ancaq xaricdə çəkiləcək bu kabellər, məsəl üçün həyətdə, evdən kənar bir mühitdə, ofisdən kənar bir mühitdə çəkiləcəksə, bu elektromaqnit dalğalarına təsir qalacaqsa, yəni əslində standart olaraq heç bir halda şəbəkə kabelləri, elektrik kabelləri ilə yan-yana çəkilməməlidir. Amma yan-yana yox, müəyyən qədər uzaqlıqda aralarında məsafə varsa, STP kabellərindən istifadə olunmalıdır. Fiziki təsirə məruz qalacaqsa, yəni yağışa, nə bilim, ola bilər də, yəni o qədər şey ola bilər ki, gəlib sıçan dişləyə bilər kabeli və s. və s. Bunlara təsirinə qalacaqsa, STP kabeldən istifadə olunmalıdır. Arasındakı fərqi də belə bir izah edeyim sizə. UDP kabeli görürsünüz, cüt-cüt qoşulmuş kabellərimiz var bizim, pinlər deyirik biz bunlara. Göy, ağ göy, narıncı, ağ narıncı, karisnivi, ağ karisnivi, yaşıl və ağ yaşıl. Bu cütlərin nə özü, nə də ayrı-ayrılıqda heç bir alüminium folqadan və ya mis qəfəsdən istifadə edilərək örtülməyib. Amma STP kabelə baxsınız, məsələn, bu ayrı-ayrılıqda örtülür. Bunun elə versiyası var ki, 4'ü bir yerdə örtülür. Yəni ayrı-ayrılıqda örtülmür, 4'ü bir yerdə örtülür. Və ya alüminium folqadan əlavə olaraq içərisində mis qəfəs olur. Bunun öz izolasiyası da bu ən kənarda olan izolasiya var, plastik izolasiya. Elə versiyası olur, bu lap qalın olur. Bu da yenə dediyim kimi elektromaqnit və fiziki təsirlərdən qorumaq üçündür. İşləyiş olaraqsa birəbir eynidir. Bu kabellər haqqında bir şey də yadımızda saxlayaq ki, bu UDP və STP kabellər maksimum 100 metrə qədər məlumat ötürməyi dəstəkləyir. Yəni 100 metrdən uzaq bir məsafəmiz varsa bizim, məsəl üçün deyirəm də, bu kabellə durub 2 kilometr arasında məsafə arasında məlumat ötürə bilmərsən. Arada itki olacaq və böyük ehtimalle heç o qədər gedib çatmayacaq. Standartda 100 metrə belə yaxınlaşdırmaq, yəni praktikada 100 metrə belə yaxınlaşdırmaq məsləhətdir. Maksimal olaraq 90 metrdir. Bu o demək deyil, 110 metr olan kimi məlumat ötürməyəcək. Yox, ötürə bilər. Prosta ideal şəkildə ötürməyəcək. Yəni təyinatı bu deyil bu kabelin. 100 metrdən çox məsafədə məlumat ötürmək deyil bu kabel.
Bu kabeli də açanda fərqli standartlarda, fərqli istehsalçılar fərqli şəkildə ola bilər, amma kabeli açanda görəcəyiniz, yəni kəsəndə görəcəyiniz mənzərə bu dediyim 4 dənə pindir. Bundan əlavə ortasında üstəgələk formasında plastik hissə ola bilər. Bu kabelin elastikliyini artırmaq və o 4 pini bir-birindən ayrı sahədə tutmaq üçündür. İçində ip və ya bir mis tel görə bilərsiniz. Bu çox adam bilmir o nə üçündür. Sadəcə ərazidə işləyənlər onu daha rahat başa düşər, bəlkə də praktikası olanlar. O ipdən və ya mis teldən tutaraq bu kabelin izolasiyasını rahatca cırmaq olur. Bu da bəzi hallarda lazım olur. Məsələn, bizə patch panel tikəndə uzun bir şəkildə izolasiyanı soymaq lazım olanda ehtiyac duyulur. Alüminium folqa, mis qəfəs onlar dedim elektromaqnit və fiziki təsirlərdən qorumaq üçün. Gələk bir digər kabel növümüzə, fiber optik kabellər. Aha. Bu şəkildə görsək. Fiber optik kabellər. Fiber optik kabellər nədir? Bu bildiyimiz adi kabel məntiqi ilə, yəni necə ki, bayaq ki kabel var idi. Bu da onunla eyni məntiqdə məlumat ötürmək üçün istifadə etdiyimiz bir kabeldir. Sadəcə burada mis yerinə çox nəzik, yəni insan saçının teli qədər, bəlkə də ondan da nəzik pinlər olur içərisində və bunlar vasitəsilə məlumat ötürür. Bunun da əsas iki növ olur. Təyinatından asılı olaraq bir qalın nüvəli, yəni bu içindəki pinin nisbətən qalın olduğu, diametrinin qalın olduğu versiya və daha nəzik olan versiya. Nəzik olan versiyada məlumat ledlər, lazerlərlə ötürülür incə olan versiyada. Bu daha keyfiyyətli olan versiyası hesab olunur. Qalın nüvəli versiyada isə lazerlə yox, ledlə ötürülür. Yəni iki halda da işıqla ötürülür. Bunun içindəki maddə isə tam bildiyimiz şüşə deyil, fiberglas adlanır. Bu fiberglas da 90 dərəcəyə qədər bükülməyə dözümlüdür. Yəni normal bildiyimiz şüşə qədər qırılğan bir şey deyil, amma əlbəttə ki, qırılğandır. Fiber optik kabelin isə təyinatı uzaq məsafəyə sürətli şəkildə məlumat ötürməkdir. Məsəl üçün, bir bizim müəssisəmiz varsa, gəlin çəkək. Bizim bir müəssisəmiz var, məsəl üçün, bir nə deyək, yaşayış kompleksi mi deyək, bir aeroport mu deyək və s. də bir təhsil müəssisəsi mi deyək. Gəlin elə universitet üzərindən misal çəkək. Bizim bir universitetimiz var. Birinci korpusumuz var bizim, ikinci korpusumuz var, bir də üçüncü korpusumuz var. Bu korpuslar daxilində məlumat Ethernet kabelləri ilə, o bayaqlarım göstərdiyim UDP kabellərlə ötürüləcək. Məsəl üçün, buradan mərkəzi bir switchimiz var. Buradan otaqlara paylanır hamısına. Bu da öz daxilində yenə otaqlara paylanır. Burada da kabellərlə otaqlara paylanır. Bu üç müəssisəni, yəni binanı bir-biri ilə isə fiber optik kabellə birləşdirirlər. Niyə? Çünki arasındakı məsafə 100 metrdən çoxdur. Və 100 metrdən lap çox olanda, məsəl üçün, bir yerdə vardır, best practice olaraq bunu qeyd edeyim. Məsəl üçün, 110 metr olar. Bu zaman o UDP kabellərinin, yəni kat deyirik biz ona, kateqoriyaları vardı. Ona kat 5, məsələn, kateqoriya 5, kat 6, kateqoriya 6, kat 6 plus. Müəyyən qədər ötürücülük məsafələrində fərq olur. Məsələn, kat 6 plus ən üstün səviyyə sayılır da bu dəqiqə bazardakı. Kat 7, kat 8 var, səhv eləmirəmsə, amma Azərbaycanda rastlayan varsa onlara. Kat 6 plus 110 metrə qədər dəstəkləyir demək olar ki. Yəni, ən maksimal vəziyyətdə kat 6 istifadə edə bilərsiniz, amma o da tövsiyə edilən deyil. Ən ideal həll variantı optik kabellə çəkməkdir. Sadəcə bəzi müəssisələr bunu istəmir, çünki optik kabellə çəkmək məlumatı maliyyə tərəfdən biraz yorucudur. Çünki kabelin özü bahadır, işçiliyi bahadır. O sonradan media konverterlərlə o işıq enerjisi təzədən elektrikə çevrilməlidir və s. və s. Ona görə çox vaxt fiber optik kabelə yaxın durmurlar, amma ən ideal variant budur. 100 metrdən uzaq məsafədə məlumat ötürmək üçün. Bir digər kabel növümüz isə
koaksial kabellərdir. Yəni burada fiber optik kabel haqqında bilməli olduğunuz şeylər bu qədərdir. Çox belə dərinə düşməyə ehtiyac yoxdur. Sadəcə uzaq məsafəyə sürətli şəkildə məlumatı ötürmək üçündür və bunu da əlavə edeyim ki, bayaqlarım dedim, amma yenə də deyim. Bu işıq enerjisi ilə gedən məlumat təzədən işıq enerjisi ilə alınıb, yəni o işıqla alınıb emala göndərilmir birbaşa. Elektrik ilə gəlir, işığa çevrilir, göndərilir. O işıqla aldığımız data var ha, o yenidən elektrik enerjisinə çevrilib elə emal olunur. Yəni axır əvvəl hərlənib fırlanıb o elektrikə çevrilməlidir. Çünki biz şəbəkə cihazları işığı emal eləmir. O elektriklə işləyir, işıqla deyil. Bir digər kabel növümüz isə koaksial kabellərdir. Aha. Bu koaksial kabellər haqqında çox danışmayacağam. Çünki belə çox danışmağa da ehtiyac yoxdur. Bunlar artıq istifadə olunan şeylər də deyil. Bu daha çox bəlkə də görmüsünüz o vaxtda televizorlarda falan olurdu arxasına Antena. Yəni antena kabelidir. Hələ də var televizorlarda istifadə olunur. Günümüzdə də tək bir dənə tətbiq hissəsi var günümüzdə. Köhnə tip analoq kameraları birləşdirmək üçün DVR cihazlarına. Amma hal-hazırda onsuz da bütün kameralar IP kamera olduğu üçün gəlib axır əvvəl DVR-dan yox, biz NVR-dan istifadə edirik. Yəni DVR istifadə olunan mühitlərdə və ya analoq kamera olan mühitlərdə şəbəkələrində görə bilərsiniz bunu. Bunun xüsusiyyəti nədir? UDP kabel kimi 8 dənə ayrı pin gəlmir. Mərkəzində sadəcə bir dənə qalın mis olur. Onun ətrafında plastik dielektrik olur. Çox qalın bir mis qəfəs olur üzərində. Bu kabelin də ən yaxşı cəhəti parazit deməyə, o elektromaqnet şey deməyə, elektromaqnet təsirlərinə qarşı çox dözümlü olur. Bu arada nə qədər maraqlı gələr bilmirəm sizə, amma bu qəfəsin çəkilmə mexanizması da fizikada biz buna Faraday qəfəsi deyirik. Yəni Faraday qəfəsi qanununa görə o elektromaqnet dalğalarından qorunur. Bu da belə. İstifadə olunan kabellər belə. İstifadə olunan birinci layerdakı bir digər cihazımız isə bizim hubdır. Hub'ı da günümüz şəbəkələrində görməyəsiniz ümumiyyətlə. Çünki demək olar ki, istifadə olunmur. Bura network hub yazaq. Aha. Belə bir cihazdır. Bu nə üçün istifadə olunur? Nə üçün istifadə olunur? Məsəl üçün də tutaq ki, otağa bir dənə kabel gəlir, bir dənə şəbəkə kabeli gəlir. O şəbəkə kabelini gətirib taxırsınız bunun istənilən bir portuna, məsəl üçün bu portuna. Və o sizin bir kabeliniz artıq 4 dənə kabelə çevrilmiş olur. Yəni başa düşürsünüz, otağa əvvəl bir dənə kabel gəlirsə, bunun sayəsində 4 dənə kabelə gəlib çıxır. İndi deyərsiniz ki, bu niyə istifadə olunmasıdır? Görün nə gözəl bir şeydir. Otağa gələn bir dənə kabel 4 dənə kabelə çevrilir. Bu şəbəkədə təhlükəsizlik problemləri əmələ gətirir. Bunu irəlilədikcə mövzularımız konfiqurasiya məsələlərinə gələndə daha dərindən başa düşərsiniz. Qısaca belə deyim, bu cihaz bizim VLAN-ları ötürməyimizə icazə vermir. Heç bir şəkildə konfiqurasiya oluna bilmir. Bundan əlavə olaraq şəbəkədə trafiki çox yorur. Niyə? Çünki məsəl üçün deyirəm, bunu belə düşünün də. Mənim məlumatı göndərmək istədiyim kompüter bu cihazın ikinci portuna, ikinci interfeysinə, baxın, bu fiziki yuvaya biz interfeys və ya port deyirik. Bu porta taxılıdır. Birinci porta da mənim internetim taxılıdır. Yəni bu siz başa düşün deyə internet deyirəm də. Yəni o əslində internet deyil, uplink deyirik biz ona. Lokal şəbəkədən gələn məlumatın əsas daşıyıcısı, ötürücü hissə. Amma siz internet olaraq düşünün. İnternetimiz gəlir bura. Mən bu ikinci portdakı kompüterə göndərmək istəyirəm məlumatı. Amma bu heç bir MAC adresə görə yönləndirmə eləmədiyinə görə bunun sadəcə məntiqi bilirsiniz nədir? Mənim portuma qoşulu nəsə varsa, mən ora məlumat göndərəcəm. Mənə gələn bütün məlumatları ora göndərəcəm. Yəni birinci portdan məlumat daxil olur, ikinci, üçüncü, dördüncü, beşinci portdan bütün kompüterlərə o məlumatlar göndərilir. İndi o kompüterlər əgər o göndərilən paket özünə aiddirsə, açır onu, deyilsə, açmır. Biz buna da broadcast deyirik. Yəni
bütün portlara məlumatı göndərmə. Və bu da yəni gərəksiz yerə şəbəkəni yorur da. Çünki 5-ci porta qoşulu olan kompüter o paketin gəlməyini istəmirdi, qəbul eləmək də istəmirdi, ehtiyacı da yox idi. Amma bu cihaz onu göndərir. Və bu demək olar ki, artıq istifadə olunmur. Bəs bunun yerinə nə istifadə olunur indi? Bunun yerinə indi istifadə olunur unmanagement switchlər və ya normal bildiyimiz management switchlər. İzah edəcəm onu. O ikinci layer'ın qurğusudur. Yaxşı. Sonra burada istifadə olunur nələr var? Repeaterlər var məsəl üçün. Repeater, extender. Bu nədir? Yəni zəif siqnalı alır, belə bir qurğudur. Tutaq ki, sizin Wi-Fi-ünüz 100 metr radiusunda yaxşı şey verir. Nədir onun adı? Connection verir, yaxşı bir qoşulma sürət verir. Bunu taxırsınız, məsəl üçün 75-ci metrə, məsəl üçün deyirəm. 75-ci metrə. Bu bir 50 metrdə o üzə ötürə bilir. Artıq şəbəkə özünün məsələn radiusu 100 metr yox, oldu məsəl üçün nə deyim 125 metr. Tam riyaziyyat hissəsinə gedəmədim, də hesablamadım, üşəndim. Qısacası deyək də zəif siqnalı elə burada da yazıb. Zəif siqnalı daha da uzağa ötürməyə yarayır. Bunun kimi bir çox cihazlar var. Ancaq biz demək olar ki, enterprise mühitlərdə, yəni düzgün şəbəkə topologiyası qurulduğu mühitlərdə buna ehtiyac duymuruq. Çünki biz access pointləri yerləşdirəndə onların markasına görə radiuslarını hesablayıb elə bir şey qurmalıyıq ki, topologiya qurmalıyıq ki, bu məlumatın necə deyim, bu sürətin radiusun artırılmağına ehtiyacı olmasın repeaterla. Physical layer'da istifadə etdiyimiz cihazlar bunlardır. Gəldik indi ikinci layer'a, data link layer'a. Bura gəlmədən öncə sual olan var bu cihazlar haqqında və ümumiyyətlə indiyə qədər dediklərim haqqında. Repeater USB adapter eyni şeydir yoxsa fərqlidir? USB adapter. Şey deyil. Wireless USB adapter. Yo. Onlar yox, eyni şey deyil. Yəqin ki şey deyirsən də sən USB olaraq taxırsan, kompüter oradan internet alır. Onu deyirsən də. Göstərdim. Bunu deyirsən də. Bizə dəqiqə USB Bunu deyirəm. Wi-Fi adapter. Bu. Bunu. Yo. Eynisi. Eyni şey deyil. Yox, eyni şey deyil. Yaxşı. Bu sadəcə bilsən nə üçündür? Sənin səhv eləmirəmsə, burada yanıla bilərəm. Sənin kompüterində wireless adapter yoxdursa, bunu taxırsan, sənin kompüterin wireless şəkildə də şəbəkəyə qoşulmağa başlayır. Səhv eləmirəmsə onun üçün idi. Tamam, dəqiqləşdir. Sən dəqiqləşdir, mənə də de onu. Yaxşı. Tamam. Bu hissədə sual var Səiddən başqa? Yoxdur. Yox, mənim yoxdur. Digər uşaqlar. Baxın, gələn dəfə soruşacağam ha bunları. Tamam, səslənmir yoxdursa ikinci layer'dan davam edək. Baxaq görək rekordumuz nə qədər olub. Rekordumuz 1 saata çatıracaq. Bu 4-cü Bir layer'dan. sual verim, dərslərin rekordu bizə veriləcək. Ya YouTube'a yükləməyi düşünürəm, ya da ki şeyə yükləməyi düşünürəm, Drive-a. İndi onu dəqiq qərarlaşdıracağam yəni. Dərslər əgər uzun çəkəcəksə, məncə də YouTube daha məntiqlidir. Məncə də. Baxacağam da dəqiqləşdirəcəm onu. Amma hər ehtimalda sizə veriləcək yəni rekordlar. Təşəkkürlər. Buyur. Tamam. O zaman keçək data link layer ilə davam edək. Data link layer'da hansı cihazlar istifadə olunur? Bayaqlarım dedik, data link layer'da MAC adresləri var və MAC adresi istifadə edən cihazlar buralarda olur. Nələr olur? Məsəl üçün unmanagement switchlər.
Unmanagement switch. Aha. Fiziki olaraq hava çox oxşaya bilər. Fiziki olaraq hava çox oxşaya bilər. Amma mexanizm olaraq çox cüzi bir fərqliliyi var. Yenə bu da konfiqurasiya oluna bilmir. Bu da şəbəkə tərəfindən problemlər, təhlükəsizlik tərəfindən problemlər yarada bilər. Çünki konfiqurasiya oluna bilmədiyinə görə VLAN-ları falan yenə də ötürə bilmir. Yəni bu hub'ın tam professional həlli deyil. Ancaq yenə də istifadə oluna bilər. Tövsiyə deyil, amma istifadə oluna bilər. Buradakı məntiq nədir? Baxın. Bu bizim unmanagement switchimiz. Çox mükəmməl şəkil çəkirəm. Bir də öyrənmiş oldum. Tutaq ki, bu bizim bir kompüterimiz, bu da bunun digər portuna qoşulmuş digər kompüter. Bu da bizim interneti gətirən uplink kabelimiz. Burada bir dənə də kompüter, məsəl üçün belə-belə qoşulub da. Bunlar 4 portda olur, 8 portda olur, 12 portda olur və s. və s. Burada artıq biz dedik, hər bir şəbəkədə cihazın MAC adresi olur. Məsəl üçün bunun MAC adresi olsun X. Təbii X deyə bir MAC adresi olmur. MAC adresi 48 bitlik ilk 3 hissəsi vendor tərəfindən verilən, yerdə qalan o ikinci yarısı isə yəni birinci tərəf vendor tərəfindən verilən deyərkən, yəni vendorun sahib olduğu, məsəl üçün deyirəm də, HP-nin buraxdığı bu seriyadakı bütün video network adapterların standart başlığı olur, başlanğıcı. Məsəl üçün deyirəm də 7A8C13 məsəl üçün. Yerdə qalan o 3 dənə isə axırıncı 3 trendən ayrılan hissə isə o dəyişir. Yəni tutaq ki, bunun MAC adresi X-dir. Mən şey olaraq verirəm bunu, formal olaraq. Bu Y-dir, bu da Z-dir. Hub dedik nə qarırdı? Mən məlumatı X-ə göndərmək istəsəm belə, hub bunların hamısına göndərirdi. Amma unmanagement switch nə qədər biz buna tupoy switch də deyirik, çünki konfiqurasiya oluna bilmir. Amma nə qədər tupoy olsa da bu birinci portu olsun məsəl üçün, bu ikinci portu, bu da üçüncü portu. Yadında saxlayır. Bilir ki, birinci portuna qoşulan X-dir, ikinci portuna qoşulan Y-dir, üçüncü portuna qoşulan Z-dir. Bu sayədə nə qarır? X-ə məlumat göndərmək istəyəndə ta Y-ə, Z-ə o məlumatı göndərmir. Bir dəfə göndərir, ilk dəfə Address Resolution protokolda ARP eləyəndə o hissələrə gəlmirəm hələ. Amma ümumi olaraq o istisna halı çıxsaq, X-ə məlumat göndərmək lazımdırsa, təkcə X-ə göndərir. Y-ə təkcə məlumat göndərmək lazımdırsa, təkcə Y-ə göndərir, Z-ə göndərmək lazımdırsa, Z-ə göndərir. Amma bu konfiqurasiya oluna bilmir. Bir də bunun var, management switch. Bunlar arasında güclü qiymət fərqi var. Hər halda ortalama belə götürsək, məsəl üçün deyirəm, 50 manat biridirsə, 5000 manat biridir. Yəni 50 manat unmanagement versiyasıdırsa, management versiyası 5000. Məsəl üçün deyirəm qiymət. Bu management switchlər də olur, məsəl üçün 24 portda olur, 48 portda olur. Tamamən şəbəkəyə ona neçə dənə cihaz qoşulacağından asılı olaraq dəyişir. Bunun unmanagementdan fərqi nədir? Dedik ki, konfiqurasiya oluna bilir bu. Konfiqurasiya oluna bilir. Məsəl üçün nə kimi konfiqurasiyalar? VLAN-lar tətbiq edə bilirik, interfeysinə IP adresi verə bilirik, uzaqdan qoşulma eləyə bilirik bunlara, access listlər təyin eləyə bilirik və s. və s. Bu switchlərin şəbəkədəki əsas rolu bir mərkəzləşdirməkdir. Yəni də belə düşünün. Bizim bir routerumuz var, bir switchimiz var. Bütün kompüterlər gəlir bu switchə qoşulur. Hamısını mərkəzləşdirir bir yerdə və bu mərkəzləşdirilmiş, məsəl üçün burada 24 dənə, 30 dənə, 40 dənə artıq neçə dənə kompüter varsa, hamısını bir nöqtədən router'a yönəldir və o routerda oradan çıxardır şəbəkədən kənara. Bir mərkəzləşdirmək. Bir də ki, daxili şəbəkədə bunlar
bunlarla bir-biri arasında əlaqə saxlamaq. Yəni bizim bu routerumuz olmasa belə və ya bu aradakı kabelə nəsə olsa, ümumiyyətlə də yəni bu routerla əlaqə olmasa belə, bu kompüterlər əlbəttə ki, şəbəkədən, qlobal şəbəkəyə, yəni internetə çıxa bilməyəcəklər, amma öz aralarında məlumat ötürə biləcəklər. Yəni bir mərkəzləşdirmək, bir də lokal şəbəkəni idarə etmək üçün istifadə olunan bir qurğudur switch. İndi irəliləyən dərslərdə praktik olaraq işləyəndə də görəcək biz onları. İkinci layerdən bu qədər. Üçüncü layerdə gəlir bizim qarşımıza çıxır routerlar, IP adresi ilə işləyən qurğular. Bu router nədir? Bu router bizim şəbəkələr arası məlumat ötürür. Məsələn, switch dediyi lokal şəbəkəni idarə etmək üçün idi. Yəni şəbəkə daxili kompüterləri idarə etmək üçün idi. Router şəbəkələr arası məlumat ötürmək üçün istifadə etdiyimiz qurğudur. Məsəl üçün bizim iki şəbəkəmiz var. Bu iki şəbəkə iki fərqli router'a bağlı da ola bilər. Yəni belə eləyək də. Burada göstərim. Bir router, iki router. Bunu bu şəkildə birləşdirdik. Burada bir switchimiz var. Buna da kompüterlər birləşib. Bu şəkildə nə bilim 5-dən 10 dənə kompüter. Burada da bir dənə switchimiz var. Buna da 5-dən 10 dənə kompüter birləşib. Bu iki şəbəkəni ya bir-biri ilə əlaqələndirə bilər, yəni iki fərqli router arasında əlaqə qurula bilər və ya routerun fərqli bir interfeysinə də ikinci bir şəbəkə birləşdirilə bilər. Bunlar arasında əlaqə qurar. Məsəl üçün, bu ayrı bir lokal şəbəkədir. Bu ayrı bir lokal şəbəkədir. Bu da ayrı bir lokal şəbəkədir. Bu routerlar vasitəsilə bu lokal şəbəkədəki kompüterlər artıq bir-birləri ilə əlaqə qura bilir. Biz bayaqlarım dedik, məsəl üçün bu kabelə nəsə olsa və ya bu router'a nəsə olsa, artıq bu şəbəkə, baxın, buradakı şəbəkə bu şəbəkə ilə əlaqə qura bilməyəcək, bu şəbəkə ilə əlaqə qura bilməyəcək. Sadəcə öz daxilindəki kompüterlə, məsələn, bu kompüterlə əlaqə qura biləcək. Router da bu işə yarayır. Bunu da nə vasitəsilə edir? Dynamic routing protokolları ilə. Layer 4-də işləyən xüsusi bir cihaz yoxdur. Bu arada Layer 3-ə yəni network layer'lar, Layer 3 switchləri də əlavə edirlər. Bu yəni bu çox da məntiqli bir şey deyil. Çünki Layer 3 switch dediyimiz qurğu routerla switchin kombinasiya olunmuş kompakt bir versiyasıdır yəni. Layer 3 switch, Layer 3 qurğudur demək əslində məntiqli bir cümlə deyil. Çünki Layer 3 switchin içindəki router Layer 3 qurğudur. Yəni biraz qarmaşıq məsələdir. Amma məsələn desələr ki, Layer 3 switch neçənci layer'da işləyir? Layer 3-də işləyir. Amma onun router hissəsi, necə deyim, router funksiyası orada işləyir. Sadəcə kompaktlaşdırmaq üçün istifadə olunan bir şeydir. Mən belə deyim, mən neçə dəfə şəbəkə qurmuşam, neçə dənə müəssisənin şəbəkəsi ilə tanış olmuşam. Layer 3 switch görməmişəm dünya gözü ilə, sözün düzü. Aha. Bu da belə. Bu hissədən bir sual olan var. Sual yoxdur dostlar. Hələ ki yox. Bir də şeyi dəqiqləşdirdim. Bayaqki Wi-Fi USB adapteri. Aha. O sən dediyin kimi. Wi-Fi funksiyası olmayanda elə onu taxırsan. Wireless işləyir də, yəni simsiz. Düzdür. Yəni özüm istifadə eləməmişəm. Mən də özüm istifadə eləmədiyim və tətbiq eləmədiyim bir şey dəqiq bir şəkildə budur demək xoşuma gəlmir. Ona görə dəqiq danışmadım, amma öyrənmişəm. Az çox bilirdim yəni. Belə. Yaxşı. Axırıncı bu Layer 3 switch dedin. Aha. O sistəmin üstündən bir dəfə də keçdi. Yüngül beyin yandı. Layer 3 switch. Fikirləşin ki, mən Layer 2 switch'im var. Yəni o yaxlarım dediyim burada izah edeyim baxın bu switch var da Layer 2 management. Bir dənə bundan var məndə. Üstünə də bir dənə router gəlmişəm. Əlavə eləmişəm də. Bir dənə də routerumu əlavə eləmişəm. Olub Layer 3 switch. Yəni bu iki cihazı bir-birinə birləşdiriblər, olub Layer 3 switch. Layer 3 switch nədir? Elə bir ki, bir dənə router, indi çoxlu şəkildə deyirəm, tam olaraq belə deyil. Çoxlu şəkildə deyirəm. Bir dənə routerla bir dənə switchi üst-üstə qoymusan, bir-birinə bastırmısan, olub Layer 3 switch. Bu cihazı Layer 3, yəni şəbəkə səviyyəsində işləyən cihaz adlandırırlar. Amma əslində bu özü şəbəkədə işləyən bir cihaz deyil, network layer'da işləyən bir cihaz deyil. Özü, yəni onun router hissəsi
layer üstə işləyən cihazdır. Başa düşə bildin? Biraz Başa qarmaşıq, düşdüm, başa düşdüm. biraz qarmaşıq Yox, oldu tutdum bilirəm. təxminən. Ancaq belə deyəndə sizdən bir nəfər soruşsa və ya hardasa belə bir sualla qarşılaşsınız ki, layer 3 switch hansı OSI'nin hansı qatında işləyir? Network layer'dadır. Bunu gönül rahatlığı ilə deyə bilərsiniz. Narahat olmayın o barədə. Sadəcə onu demək istəyirəm ki, bu cihazı layer 3 eləyən məsələ içindəki router funksiyasıdır. İçindəki switch-lə heç bir əlaqəsi yoxdur. Sözümün cavabı budur yəni. Sonra Başa düşdüm. Çox sağ ol. buyur. Digər layer'larda istifadə olunan xüsusi bir cihaz yoxdur. Məsələn, router switch kimi layer 4-də istifadə olunan bir cihaz varmı? Yoxdur. Nələr istifadə olunur? Məsələn, fərqli layer'ların özünün firewall'ları olur. Next generation firewall'lar olur. Hansı ki, bunlar bizim bugünkü mövzumuz deyil. Yəni olur. Fərqli ilerleyen layer'larda da olur. Səhv eləmirəmsə, mən Kiber tərəfi ilə çox belə güclü bir əlaqəm yoxdur. Məsələn, WAF Web Application Firewall-da məsəl üçün 7-ci layer'da işləyir. Səhv eləmirəmsə, application layer'da. Səhv eləmirəmsə. Tam dəqiq bir məlumat verəmirəm yenə o barədə. Yəni var. İlerleyen layer'larda da istifadə olunan xüsusi cihazlar var, amma şəbəkə deyəndə bizim nəzərdə tutduğumuz bu struktur, bu cihazlar 3-cü layer'a qədər istifadə olunan cihazlardır. Yəni işləyişi 3-cü layer'a qədər tətbiq olunan cihazlardır. Bir sual olan var? Bu dərsin təkrarən nə vaxta paylaşarsan? Böyük ehtimalla sabaha paylaşarım. Mən indi gedirəm. Yəni paylaşırsansa gedəm. Get, problem deyil. Sağ ol qardaş. Gedim. Xeyrə qarşı. Əslində Royal getdisə heç problemdir. Məncə bitirəyik. Çox şəxsiyyət. Yani biz buradayıq. Yalnızca yavaş-yavaş bitirək. 1 saat 7 dəqiqə olub. İlk dərs üçün məncə deyəcəklərimi dedim. Bu sadəcə bir giriş idi. Yəni qurğuları tanıdıq, məlumatlar, OSI modeli nədir, hansı layer'da nə var, təxmini şəkildə bilin istədim sadəcə. Çünki biz bunları tətbiq elədikcə sizin də bərk edəcək. Burada nəsə sizə qaranlıq qaldısa, dediyimdə nəsə aydın olmadısa, bu problem deyil. Çünki mən məsəl üçün dedim MAC adres 2-ci layer'dadır, nə bilim odur, bu işə yarayır. Amma MAC adresin tam olaraq nə olduğunu ifadə eləmədim mən. Eləmədim daha doğrusu. Çünki mən onu ifadə eləməyə çalışsam terminlər çıxacaq. Yəni onu da izah eləyəm. Təkcə MAC adresi izah eləməyim, bəlkə də bir 40 dəqiqə gedəcək. Amma momenti gələndə, dərsdə illərdə deyilsən, momenti gələcək. Mən sizə bircə kəlmə deyəcəm ki, baxın, 2-ci layer'da MAC adres var idi ha. Onun işi budur. Buna görə də bunu yerinə yetirir. Tak deyə yerinə oturacaqdı yəni. O barədə narahat olmayın. Bu sadəcə bir giriş idi. Sadəcə bilin ki, IP adres nə idi, MAC adres nədir, nə bilim, OSI modeli deyəndə nəyi nəzərdə tutulur, bu layer'lar nə işə yarayır, router nədir, switch nədir, bunları anlayın deyə. İndi inşallah gələn dərsimizdə Səid nə yaraşıqlı olmusan? Gələn dərsimizdə bunları bir dəfə də toparlayarıq, təməlləndirək, daha strukturlu şəkildə danışarıq. Ondan sonraki dərsimizdə də artıq subnetting falan mövzularına girərik. Bu nəzəri hissələri olabildikcə sürətli bitirmək istəyirəm ki, mən praktiki hissələrə keçək. Yəni təməlləri oluşturaq, az-çox nədir bilin. Sonra keçək praktiki hissələrə. Çünki şəbəkə nəzəriyyədə öyrənilmir. Şəbəkə konkret olaraq praktikada öyrənilir. İndi siz bu mövzuları eləyin. Yenə nəsə suallarınız olsa mənə şəxsən yazarsınız. Özünüz də araşdırın. Cisco paketini, Oktay. Cisco Packet Tracer. Yaxşı. Yaxşı. İnşallah gələn 3-cü günü səsi bağla. İnşallah gələn 3-cü gün yenə görüşərik. Bu dediklərimizi bir dəfə də struktur şəkildə təkrarlayarıq. Biraz daha dərinləşdirərik məlumatları.
Sonra da IP subnetting öyrənib praktik hissələr yavaş-yavaş keçərik. Nəsə bir sual olan? Yox. Yox mənim. Oldu. İnşallah yararlı oldu dərs. Oldu, eləlik. Oldu. Sağ olun. Sağ ol. Çox sağ ol.